Çıxarıldı, valideynlər müsabə aldı. Səngərləri gəlir, araşdırdım, heç bir yerdir. Qərar, bir xəbər tuta bilmədi. Şişi o qərara gəldilər ki, hospitalardır. Dədənə bir dur, qabıq atabıq. Hospitalda insan yapar, deyil, ki, 5 ay, 6 ay. Getdim Əlbəramın hospitalını gəzər zaman, arsa, Çinci ilə daxil olanda getdim ora, bir mədə saldıq mən tanıdım. Mən onu tanıya bilməz, mən saldıq mədə. Tanıdırdı ki, Əmin sən falan gəl, bir qarın atasın, dedim, bəli. Bizəm bizə nə qədər labazlar gəlir. O da burada pişkül olan. Nə isə o üçün, dedim, ay bala, sənə bir yer deyirdi daha, nədən? Necə olur? Dedim, o ermənilər onu texnikindən aldılar kuruqa. Sonra hava çənliydi, mən də yaralandım. Şəhiddən də aşıqdım üstümə, qaldım şəhidin altında. Gizləndim ki, Üstəlik onlar vurulmağına əl çəkmədi, sünnilləri ilə, sünnilə vurulurlar. Neysə gəldirən mənə vurmaqlar, ağzı gecəyə yaxın hospitalına sürəm. Sünnil daxil oldu, biz səhərə yaxın gəldim, çatırız. Öz əsgər gəlmişəm, yoldaşım. Məni olsun oradan götürdülər, gəlib Mənim də ondan sonra xəllərim var. Mən də gəl axtardım, axtarırdım. 97-yə qədər axtardım, heç bir şey. Toplaya bilmədim. Allah razını ömrüm uzun eləsin. Mən buna böyük minnətdarlı ömrlər. Bu, ATV kanalına. Seyrettin yoldaş buradan hərəkət edib. Bu, ATV kanalına sonra ki, çağırma buldu. 94-dən 10 yanvarında şəhid olan adamlar əvvəl İmişli qəbristanlığında dəfn edir. Eşidən kimi oğlum mənə məlumat verir. Bağım, mən özürlüyəm oğlum. Bir yaxın özürlüyümüzdür. Gör. Oğlum, mən deyəcək ki, nasılsan? Sən get. Əmri götür. Bak, şübhün oğlunu götür, get. Bu yoldaşlar da burada çalışır. Onlar gəldir, yazı ilə görüşdürlər. Şəkil gətirlər, sənətlər yoxdur. Nazı baxandan sonra, onlara nə dərəcədə olsa qəsəmli kimi deyib ki, belə bir uyğunlaşırmış, uyğun. Uyğun deyəndən sonra gəldi onun qaçdığı burayına, ora, bura, ora, dedi, bizə iki dəfə tutuyor, olmuyor dərəcədə. Lan, olmadı, mərkəzlə bura, ora, yenə də bir yerə gedəmək, niyə bir, iki, üç gecəm səndən sonra? Kim gizmə, elə olmalı, qaqdır ki, güzəl ki, gedim bilmişdir. Naçan iminisiyə, icra başçısına qədər məlumat edir. Prokurorluğa məlumat edir. Getdi birinci Allah qədər, sağ olasın, Hüsal müəllimizi yaxşı qabul elədi birinci, öz icrası. Yarımçıla saxlayıb bizi qabul elədi. Öz vətənpərbərliyini, cəbəyiz müəllimizdir. Ərabə bir mayor vətəndaşı qoşub, göndərdi prokurorluğa. Prokurorluğa girəndən sonra orada prokurorluğa da şok yoxdur. Yetir ki, yer lazım yerlərinə, lazım yerlərə müəllim məlumat. Sonra bizə müraciət edir, ərzi ilə müraciət edir. Bizə ərzi ilə müraciət edir, bu
sayesinde ötesiz emniyet vardı. Bize temelli getir erdiğimizde. Erbi prokurorluğa, müdafiye nazirine, meden, niye var? Ne işlesin belenci, kılar yazmanı. Biz oradan geldik. Ve seheri günü kaptık yanmadık. Kaptık başı. Geldik başı. Ağa Ermeni. Kanlar veriydi. Bu bak hocam bu hazretlerim bitti de bu. Bunu danışın, bunu ifade edelim. Bak bugünkü gün sizinler var. Ben minnettarım ne diyeceğim. Ben gene de minnettarım. Bizim devletimizin hürmetli prezidentimize. Hürmetli prezidentimize. Bir şahit adına. Söyleyelim ki Allah onu görür. Üniversite insanı sana. Çok mesele. O kalbin üstünde nesil olmaz. Bak hocam öz doğma toprağına aparılır mı da? Ben. Bunu diyeceğim. Allah koysam bunu indi buradan çıkarttı. Allah azim diye tanısa veresin. Burada olan kardeşlerin hepsine müminnetlerini bildirirler. Onlardan çok razıyım. Arkasının yanında baba ne bileyim. Orada şehitler var. Yakın, hepsi birbirine yakın. Ana gözü ağlar. Sağ olun. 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 Hamısından halallığı istiyor ki əziyyət çəkiblər. Bugünkü günü, bir dəqiqə, bugünkü günü əziyyət çəkənlər, amma 26 il bundan qabaqki əziyyət çəkənlər də hamısından halallığı istiyor. Halallığı. Halal xoş olsun. Bir haqdır, bizim hamımız. Biz, bəli, biz bugünkü həsrətə artıq son qoyuruq. Vətən sağ olun. Telefonu biraz da alacaq.